Salam dəyərli tələbələr, mən Əmrə Əhməd. Bu gün sizlərə axtarış sistemləri və sorğular barəsində danışacağam. Axtarış sistemləri və sorğular kompüter şəbəkələri mövzusunun bir hissəsidir. Başlayaq axtarış sistemlərindən. Axtarış sistemləri nələrdir? Adətən biz hər hansısa bir məlumatı axtarmaq üçün və yaxud musiqi, kino, sənəd axtarmaq üçün adətən Google-dan istifadə edirik. Google axtarış sistemlərinin bir növüdür. Ümumi löşdə axtarış sistemləri dedikdə nə başa düşülür? Axtarış sistemləri dedikdə informasiyanın axtarılması üçün nəzərdə tutulan avtomatlaşdırılmış kompüter sistemi nəzərdə tutulur. Bundan əvvəlki əsrlərdə Adətən hər hansısa bir məlumatı əldə etmək çox uzun bir vaxt çərçivəsində həyata keçirilirdi. Bunun üçün kitabxanalara müraciət etmək lazım idi. Kitabxanalarda müxtəlif kataloqlar, həmin kataloqlardan bizim istədiyimiz sənədi tapa bilərdik. Lakin günümüzdə hər hansısa bir sözün axtarışı üçün və yaxud hər hansısa bir filmə baxmaq istəyiriksə, onu sadəcə axtarış sistemlərində yazaraq, yazaraq, sorğu verərək onu rahatlıqla əldə etmək mümkündür. Və axtarış sistemləri çoxdur. Google axtarış sistemi var, daha sonra Yahoo, Baidu, Bing. Bundan əlavə, rus dilliyi Yandex var, axtarış sistemi Yandex var. Daha sonra Rambler var və s. Çoxlu sayda axtarış sistemləri mövcuddur və günü-gündən də hər biri təkmilləşir. İstifadəçilər hər hansısa bir məlumatı axtardıqda daha tez və sürətli əldə də bilirlər. Və mən sizə indi ilk axtarış sistemini qeyd edəcəm adını Archie İlk axtarış sistemi məhz bu olmuşdur. Gördüyünüz kimi sadə bir ekrana malik olmuşdur pəncərə quruluşuna. Burada istədiyimiz bir açar sözü yazırıq və sorğu veririk. Həmin sorğu üzrə də nəticələr ekrana çıxır. Adını yad yaxşı yaddınızda saxlayın, arfi. Bax bu hissədə yazılan birinci söz. Axtarış sistemlərinin 3 əsas komponenti vardır. Birincisi agentdir. Agent nədir? Şəbəkə üzərində hərəkət edərək informasiyaları topluyur. Yəni axtarış sistemlərində olan agent Hər bir axtarış sisteminin agenti var. Şəbəkə üzərində hərəkət edərək informasiyanı toplayır. Tutaq ki, mən hər hansısa bir söz axtarıram, informasiyka sözü axtarıram, Google-a vermişəm bunu. Axtarış sisteminin agenti dərhal Google sözünün işlə, informasiyka sözünü işləndirir. Bütün səhifələri bir-bir axtarır və informasiyaları toplayır, mənə nümayiş etdirir. Növbəti gəlir İstinadların verilənlər bazası agentlər tərəfindən təqdim olunan bütün informasiyaları əks edə biləcək istinadları özündə saxlayır. Belə də deyə bilərik, tutaq ki, böyük bir kitabxanadır. Orada bir nəfər olur, həmin o nəfərə agent deyə bilərik. Bir də ümumi kitablar olur. Ümumi kitablara da biz istinadların verilənlər bazasını deyə bilərik. Yəni biz axtardığımız məlumatlar məhz verilənlər bazasında olur. Biz axtaranda o bizə təqdim olunmur. Bir də axtarış mexanizmi vacibdir. Bu da insanların verilənlər bazası ilə qarşılıqlı anlaşmasını əks etdirmək üçün lazım olan istifadəçi interfeysidir. Günümüzdə müxtəlif axtarış mexanizmlərindən istifadə olunur. Mətn yazaraq biz axtarış verə bilərik, daha sonra səs vasitəsilə axtarış verə bilərik. Hətta müasir dövrümüzdə Google-ın belə bir funksiyası var ki, hər hansısa bir şəkil yükləyərək həmin şəkildə yaxın olan, şəkilləri, hətta eyni olan şəkillərin olduğu istinadları bizə nümayiş etdirmiş olur ki, bu şəkil hansı veb səhifələrdə var. Bu da axtarışın mexanizmə aid olsun. Deməli axtarışın 3 əsas komponenti oldu. Agent Şəbəkə üzərində hərəkət edərək informasiyaları toplayır və istifadəçiyə təqdim edir. İstinadların verilənlər bazası hər şeyin yığıldığı, bax, bir hissədə verilənlər bazası, bütün istinadlar məs burada olur. Bir də axtarışın mexanizmi insanlar ilə, məs bu kitabxana arasında olan qarşılıqlı əlaqəni əks etdirmək üçün istifadəçi interfeysidir. Ən azından istifadəçi interfeysi sözünü siz birinci dəfə də eşitmirsiniz. Bunu əməliyyat sistemində də biz qeyd etmişik, qrafiki və ya mətndir. Necə idi? Mətnində söz yazırıq. Əvvəlcə əməliyyat sistemləri qrafikidirsə, hər şey qrafik şəkildə idi. Əgər söhbət axtarış sistemindən gedirsə, biz yazı yazaraq, yəni söz yazaraq və ya səs vasitəsi ilə və yaxud da şəkil vasitəsi ilə axtarışı həyata keçirə bilərik. Bir növbəti hissə artıq biz burada baxmalıyıq. Axtarış ilə məşğul olan insanlara, axtarış məşğul olan istifadəçi müəyyən olunmuş açar söz əsasında mövcud interfeys çərçivəsində sorğu tərtib edir. Açar söz burada nədir? Tutaq ki, bax bu sətirdir. Yəqin ki, hər biriniz Google-da müəyyən bir sözü axtarışa vermisiniz. Bax, o açar sözdür. Tutaq ki, magistr ol informatika kitabı yazırsınız. O zaman açar sözünüz magistr ol informatikadır. Demək ki, və mövcud interfeys çərçivəsində sorğu tərtib edilir. Yəni biz sorğunu veririk və sorğunun nəticələri artıq lupa işarəsinə, yəni axtarış işarəsinə vuran kimi dərhal hamısı bizə nümayiş olunur. Axtarılan mətn fraqmentinin məzmununu daha çox əks etdirən leksik vahid başa düşülür. Bu bax açar sözün tərifidir. Axtarılan mətn fraqmentinin məzmununu daha çox əks etdirən leksik vahid başa düşülür. Təbii ki, siz bizim magistr ol tədris mərkəzinin informatika kitabını tapmaq üçün informatika kitabınınla bir mövzunu bütöv şəkildə yazmayasınız ki, bura. Açar söz yazırsınız, qısaca magistr ol informatika kitabı PDF. Bunu da yazsanız dərhal sizə nümayiş olunacaq. Axtarışın nəticələri nələrdir? Axtarışın nəticələri saytın adıdır. Bizim saytın adı çıxır. Daha sonra onun URL ünvanıdır. Bir də sorğunu təmin edən veb səhifə, hansı ki, axtarışa vuran kimi ilk sizə sorğunu təmin edən veb səhifə gəlir. Ondan sonra hər hansısa bir saytın üzərinə vursanız, onun ünvanı da dərhal görünmüş olacaq. Deməli, axtarışın nəticəsi deyəndə bizim saytın adı, onun tam olaraq ünvanı, bir də bu axtarışı təmin edən, sorğunu təmin edən veb səhifə nəzərdə tutulur axtarışın nəticəsi deyildikdə. Gəldik bu hissəyə. Bəs sorğu nədir? Sorğu açar sözlərin məntiqi operatorlarla birləşməsindən əmələ gələn söz yığınının başa düşülür. Açar sözü hər biriniz bildiniz. Açar söz bu hissədə gördüyünüz kimi Azərbaycan tarixi idi. Məntiqi operatorlar bəs hansılardır? Ən çox istifadə olunanlar and, Kod və çoxlu sayda da məntiqi operatorlar mövcuddur. Sorğular ümumilikdə iki cür olur. Bir var sadə sorğular, simple ingiliscədən. Sadə sorğular nə cür olur? Yalnız söz və ya söz birləşmələrindən ibarət olur. Hər hansısa bir məntiqi operatordan istifadə olunmur. Adətən bizim verdiyimiz sorğularla məs sadə sorğulara nümunədir. Yazılıq tutaqca Azərbaycan tarixi 7-ci sinif. Dər hal vuran kimi artıq həmin sorğu nəticələri bizə nümayiş olunur. Bir növbəti isə mürəkkəb və ya genişləndirilmiş deyillər, advanced. Bu da təkmilləşdirilmiş kimi də gedə bilər, amma dövlət imtahan mərkəzinin vəsaitində bu şəkildə yazıldığı üçün biz də bu şəkildə mütləq yadımızda saxlamalıyıq. Mürəkkəb və genişləndirilmiş. Bu zaman artıq biz məntiq operatorlarından istifadə edirik. Gördüyünüz kimi burada and 2 dəfə and məntiqi operatorundan istifadə etmişik və ya or operatorundan istifadə etmişik. Azərbaycan, Bakı və Ankara deməli yerlərini biz bu hissədə axtarışa vermişik. And kəsişmə idi bildiyimiz kimi, or isə birləşmə əməliyyatını yerinə yetirirdi. Yəni Azərbaycan, Bakı və Ankara arasında münasibət and operatorları ilə burada ifadə olunub. Deməli, sorğuların da iki növü oldu: sadə və mürəkkəb. Bir də deyirəm, sadədə yalnız söz və ya söz birləşməsi ola bilər. Mürəkkəbdi isə mütləq sözlərlə birlikdə məntiq operatorlarında olmalıdır. Axtarış sistemlərinin əsas xüsusiyyətləri hansılardır? Tamlıq, dəqiqlik, aktuallıq. Bu ilk üçünü yadda saxlayın. Niyə görə? Çünki bu üçü informasiyanın da xassələrinə aidd idi. Ona görə bu üçünü yadda saxlamaq daha yaxşı olar. 4-cü xassəsi arama sürətidir onun, yəni axtarma sürəti belə də deyə bilərik və 5-ci də əyanelikdir. Gördüyünüz kimi bunlar hər biri yadda qalan xüsusiyyətdir. Yenə deyirəm, tamlıq, dəqiqlik, aktuallıq bunlar informasiyanın da xassəsi idi. Həmçinin biz burada axtarma, arama sürəti və əyanelik xüsusiyyətlərini də qeyd etməliyik. Axtarış sistemlərinin əsas xüsusiyyətləri məs bunlar idi. Bir növbəti sə gəlir axtarış sisteminin əsas anlayışları. Burada iki cür prosestdən söhbət açırıq. Biri var indeksləşdirmə, biri də var relevantlıq. İndeksləşdirmə nədir? Saytların yerləşmə mövqeyini göstərən istinadlar arasında kəsid edərək internetdə axtarış sisteminin köməyi ilə informasiyaların yığılması başa düşülür. Və ya daha sadə sözlərlə desək, sənəddə istifadə olunan açar sözlər Xülasələr, domenlərin yerləşmə ünvanlarının ibarət verilənlər bazasının avtomatik şəkildə yaradılması prosesi proseduru başa düşülür. Yəni baxın, ən axırdakı söz çox yaxşı yadda qalan bir sözdür. Verilənlər bazasının avtomatik şəkildə yaradılması proseduru məhz indeksləşdirmə prosesidir. Birdə deyirəm, verilənlər bazasının avtomatik şəkildə yaradılması proseduru deməli indeksləşdirmə adlandır. Həmsin nələrdən istifadə olunur? Açar sözlərdən, xülasələrdən və domenlərin yerləşmə ünvanlarından ibarət verilənlər bazası yaradılır. Bir də var relevantlıq. Axtarış sorğusu nəticəsində tapılmış hər bir veb səhifənin verilən sorğuya məntiqi uyğunluq səviyyəsidir. Bu nə deməkdir? Tutaq ki, biz hər hansısa bir söz axtarırıqsa, İnformatika magistru kitabı. Tutaq ki, biz istəyirik ki, o daha dəqiq olsun. Məs onun dəqiq olması Artıq axtarış sisteminin relevantlıq xassəsidir. Xassə demək yerə relevantlıq xüsusiyyətinin yüksək və ya az dərəcədə olduğunu göstərir. Məsələn, müxtəlif axtarış sistemləri var. Google-da yazan kimi dərhal bizim kitabın elektron versiyası çıxır. Amma ola bilər ki, başqa bir axtarış sistemlərində, məsələn, Rambler Ru-da Rambler Ru-da yazan kimi o dərhal çıxmaya bilər. Deməli, Google axtarış sisteminin relevantlığı daha yüksək səviyyədədir. Və nədir? Axtarış sorğusunun nəticəsində tapılmış hər bir veb sayt fərinin hansıçı sıralanır veb səhifələr bizim axtardığımız sözə məntiqi uyğunluq səviyyəsidir. Və burada əməliyyatlar var. Bu cədvəldə gördüyünüz əməliyyatlar adları sol tərəfdə Google axtarış sistemi üçün, bu hissədə Yandex üçün bu hissədə verilmişdir. Bunları ezbərləmək lazım deyil. Bunlar adətən misal kimi düşür. Məsələn, burada baxmaq lazımdır. Adətən qəbul imtahanlarında da təşərr düşür bu suallar. Tutaq ki, dərvə məntiqi operatoru. Əgər söhbət Yandex-dən gedirsə, orada işarə verir ki, bu işarə ilə bir-birindən ayrılmışdır və məntiqi operatoru sənəddə 2 dənə bu işarə ilə göstərilir. Səhifədə isə probel, yəni boşluq simvolu ilə göstərilir və ya məntiqi operatoru, bunu hər biriniz bilirsiniz, Google üçün ordu, ondan sonra Yandex üçün isə düzünə belə bir slash işarəsidir daha sonra və ya məntiq operatoru dedik, məntiqi inkar operatoru və bu Google-da yoxlaya bilərsiniz. Tutaq ki, informatika kitabını axtarmaq istəyirsiniz və ya informatika kitabını axtarmaq istəmirsiniz, digər kitabları axtarmaq istəyirsiniz. Onda belə yazırsınız: "tre informatika kitabı". Informatika sözünü tapmayacaq, çünki qabağına tire qoymuşuq, amma kitab sözünə aid olan bir neçə veb səhifələri bizə nümayiş etdirmiş olacaq. Yəni sözü inkar etmək istəyiriksə, tire qoymalıyıq qarşısına. Yandex-də isə gördüyünüz kimi yalnız bir tiredən istifadə edə bilərik və yaxud da 2 dənə tel da işarəsindən istifadə edə bilərik. Və bunları da ezbərləmək yenə deyirəm sizin üçün lazım deyil, lakin ümumi belə bir görünüş cəhətdən yadda saxlasanız kifayət edər. Adətən burada belə bir sual düşməyib indiyə qədər və məntiq operatoru Yandex-də hansı simvoldu? Bu simvoldu. İndidən deyim, yadınızda qalsın. Amma indiyə qədər belə bir sual düşməyib. İndi keçirik axtarışı təkmilləşdirmək üçün bəzi ifadələrin e, mənasına. Məsələn, axtarışı müəyyən bir söz yazmışıq. Həmin müəyyən bir sözün hərfi mənasını olduğu kimi saxlayıb axtarmaq istəyiriksə, dırnaq işarəsindən istifadə etməliyik. Hərfi mənasını olduğu kimi saxlayıb və həmin sözə uyğun bir neçə veb səhifəni ekrana çıxardır. Bunu öyrəndiyimiz artıq Dəfis işarəsi deyək, məntiqi inkar operatoru müəyyən sözlərin səhifədə olmasını əngəlləyir. İnformatika tire yazırsınız, sonra da kitabı, informatika kitablarını artıq veb səhifədə görünmür. Yəni bu səhifələrin ekrana çıxmasını əngəlləyir. Daha sonra tel da işarəsi var, oxşar sözlərin axtarılması üçün istifadə olunur. Maska yazılışından istifadə edə bilərik. Yəni bir neçə simvoldan, ixtiyari simvoldan istifadə edib axtarışı apara bilərik. Biz bunu əməliyyat sistemlərində də öyrətmişdik. Ulduz və suall işarəsi operatorlarından və ya simvollarından istifadə edib maska yazılışından istifadə edib fayllara axtarılır. Eyni zamanda bu axtarış sistemlərində də mümkündür. Tərifləri məsələn, tutaq ki, kimya elmi haqqında siz bir tərif istəyirsiniz ki, bu kimya elmi nə deməkdir? Onda yazırsınız define 2. anlaşıınadı. İngiliscə yazsanız daha yaxşı olar. Chemistry yazırsınız. Bu hissədə görünən 2 dənə böyükdür kiçikdir işarəsini qoyursunuz, ortaya yazırsınız və həmin kimya anlayışının bizə artıq tərifini vermiş olur yazı formasında. Müəyyən bir ədədlər arasında intervalı müəyyən etmək istəyirsinizsə, birinci ədədi, bir də sonuncu ədədi yazıb ortasında iki nöqtə qoyursunuz. Ədədin intervalları bizə göstərir. Konkret sayt üzrə axtarış aparmaq lazımdır. Sayt yazırsınız, 2 nöqtə qoyusunuz, saytın adını tam yazırsınız və ondan sonra saytın adı səhnəyə nümayiş olunur. Kino axtarışına həyata keçirmək üçün move yazırsınız, filmin adını yazırsınız və dərhal çıxır. Musiqi axtarışı üçün music yazırsınız, content yazırsınız, yəni onun adını yazırsınız və ondan sonra da dərhal çıxmış olur. Ölçü vahidlərinin bir-birinə çevrilməsi üçün birinci burada ədədi yazırsınız, hansı ölçü vahidindədə onu yazırsınız, hansına keçirmək istəyirsinizsə onu yazırsınız. Tutaq ki, 350 AZN neçə dollar edir? Bax bu formada yazsanız, siz avtomatik şəkildə göstərmiş olacaq. Bu da axtarışı təkmilləşdirmək üçün istifadə olunan bəzi ifadələr idi. Bunları da yadda saxlamalısınız. Bir növbətiсі gəlir, artıq sorğulara aid suallar. Adətən qəbul imtahanlarında sorğulara aid suallar demək olar ki, tez-tez düşür. Və odur ki, bunu bu gün sizlərə 2 üsulla qeyd edəcəm. Sual bu formada olur. Sorğu verilmişdir. Məntiq və informatika anlayışları üzrə. Məntiq üzrə sorğu verilib, 4400 tapılıb, səhifə sayı. Məntiq və informatika üzrə verilib, 1200 səhifə tapılıb. Məntiq və ya informatika 5200 tapılıb, informatika sorğusu üzrə neçə səhifə tapılır. Bunun üçün mən sizə birinci düsturdan deyəcəm, yaza bilərsiniz. Düsturlar budur. Əgər A çoxluğu varsa, bu məntiq olsun, B çoxluğu varsa, bu informatika olsun. A ilə B-nin birləşməsi, A ilə B-nin birləşməsi ordur, or operatorlı vəyadır. Baxın, bizdə or hardadır bu hissədə də görürsüz məntiq və informatika. Deməli, məntiq ilə informatikanın birləşməsi Yəni 5200 bərabərdir yalnız məntiq 4400 üstəgəl yalnız informatika hansı ki biz bunu bilmirik. Buna bir x deyirik. Ona görə çıxılsın A ilə B-nin kəsişməsi. Görürsüz məntiq and informatika. Bunu da 1200 verib. İndi diqqətlə qulağasın bir də deyirəm A ilə B-nin birləşməsi bizdə nə idi? Məntiqdən informatikağın birləşməsi 5200 idi. Deməli bu hissəyə biz 5200 yazacağıq. A üstəgəl B A-nın yerində məntiqdi məndə 4400 yazacam. B-nin yerinə x yazacam. Çünki informatikan elə məndən soruşur çıxılsın A operator and B. Yəni A-nı kəsişdirməliyəm B ilə. Bu da 1200dür. Görürsüz bizdə birinci verilən, ikinci verilən, üçüncü verilən məlumdur. B-ni a-ya bərabərdir. Bir məcሉ። tənlik rahat bir şəkildə həll edə bilərik. Bu bizim birinci düsturumuz olsun. İkinci düsturumuzda isə nə etməliyik? Baxın burada A ilə B. Yəni yalnız məntiqilə, yalnız informatikanı toplayıb məntiqlə informatikanın kəsişməsinin üstünə məntiqlə informatikanın birləşməsini gəlməliik. Fikir verin, məntiqlə informatikanı toplayıb burada məntiq və informatika, bir də məntiq və ya informatika 5200-ü toplamalıyıq. Yenə də biz buradan rahatlıqla x-ı tapa bilərik. Yəni b-nin yerinə x qoysaq tapa bilərik. Və indi sizlərə birinci düsturdan istifadə edərək misalı düzgün cavabını qeyd edim. Deməli A birləşir B ilə 5200 idi, qeyd etmişəm. Tək A məndə məntiq idi, 4400 idi. Üstəgəl informatika. İnformatikanı bilmirəm, ona görə bir x deyirəm. Elə informatika sözünü yazmışam. X bu olsun. Çıxılsın nə? A kəsişir B ilə, yəni məntiq and informatika. Bu da 1200-ə bərabərdir. Burdan rahatlıqla informatikanı tapa bilərik. 4400 + 1200 daha doğrusu çıxılsın 1200. 4400-dən 1200 çıxanda qalır 3200. İnformatika qalsın burada 3200-də. Sol tərəfə keçirəndə 5200-dən çıxırıq 3200-ü, qalır 2000. Rahatlıqla tapa bilərsiniz bunu. Bir də ikinci düsturdan istifadə edək. İkinci düsturdan da istifadə edəndə yalnız A, yəni məntiq 4400-dür, üstünə informatikanı B-ni gəlirəm. Məs bizdən soruşulanı bərabər edirəm. Bax bura da gördüyünüz 2 ifadənin cəminə həm kəsişmə, həm də birləşməsinə 5200 + 1200. Deməli 5200-ün üstünə 1200 eləyir 6400. İnformatika qalsın bu tərəfə. 4400-ü sağ tərəfə keçirəndə 6400-dən 4400 çıxanda bu da yenə eləyir 2000. Hər kəsə görə 2000 tapaq mümkündür. Bu bizdə iki düstura görə hesablamadır. Yenə deyirəm, əgər sizdə 2 dənə sorğu verilərsə, məntiqlə informatika verilərsə, siz bu şəkildə istənilən bir misalı həll edə bilərsiniz. Bir azdan indi biz 3 dənə olanda nə baş verir ona da baxacağıq. Amma yenə deyirəm, imtahanda belə bir şey düşərsə bu düsturlardan istifadə edin və rahat tapın. Bir də bu məsələni həll etməyin növbəti bir yolu var ki, Euler Venn diaqramından istifadə edərək. Burada 2 dairə çəkmişəm. Biri mantiq üçündür, hər biriniz bu hissəni görürsünüz. Biri də informatika üçündür. Və bunlar bir-birilə kəsişir. Niyə görə mən burada kəsişdirmişəm? Deyə bilərsiniz, müəllim, ayrı-ayrı yazarsınız da. Çünki burada məntiq and informatika. Yəni bunların kəsişdiyi nöqtə var. Bu 1200-dür. İndi göstərəcəm. Məntiqlə informatikanın birləşməsi. Yəni bu bütövlükdə məntiq, bütövlükdə informatika ilə birləşəndə 5200 verir. Gəlin indi verilənləri sırası ilə yazaq. Deyir məntiq 4400-dür. Məntiq bax budur, bütöv göydür. Bura 4400-dür. Daha sonra informatika deyir ki, bu bizdə xdır. Bunu bizdən soruşur, tapacağıq indi. Daha sonra bax bu hissə kəsişməsidir. Məntiq and informatika. Nə qədərdir bizdə? 1200dur. Bax bu 1200dur. Və bu da məntiq and informatika, məntiq or informatika, məntiqlə informatikanın birləşməsidir. Hamısı sarı rəngdə. Bax bu birləşmədir. Gəlin indi verilənləri yazaq. Məntiq dairəsində 4400, informatika xdır. Bura isə 1200dur. Çünki yenə deyirəm, məntiq ilə informatikanın kəsişməsi. Kəsişmə nə deməkdir? Hər iki çoxluq üçün ortaq olan nöqtə. Məsəl bu hissədə gördüyünüz çoxluq, iki dənə çoxluğun kəsişməsi 1200dur. Hə, indi sizə belə bir sual verirəm. Bax, burada məntiqi görürsünüz. Bax, burada məntiq var. 4400dür bütövlükdə. Onun 1200 səhifəsi burdadırsa, o zaman sola nə qalır? onda x + 1200 bütövlükdə 4400 verməlidir. Sadə bir tənlik. 4400-dən 1200 çıxaram və nəticədə alaram ki, bura 3270 olar. Bir də deyim bu hissəni. Bax bura bizdə 1200dur. Bunu misalın özündə verir. Bəs sol hissə, bu boş hissə nə qədərdir? Bu boş hissəni tapmaq üçün ümumi dairənin neçə səhifəsi var? 4400 səhifəsi. 1200-ü çıxaram, burada alaram 3200. Və siz deyəcəksiniz, müəllim, onda bəs bu x nədir? Yenə deyirəm, bax bu X-ın 1200 səhifəsi burdadırsa, sırf bu hissəyə aid olanı tapmaq üçün 1200 sol tərəfdə qalsın. Bu hissəyə aid olanı tapmaq üçün mən X-dan 1200-ü çıxmalıyəm. X-dan 1200-ü çıxsam yalnız bu hissəni tapıram. 1200 orta oldu, 3200 də burda. Deməli bu 2 dənə çoxluğun bütövlükdə bir birləşməsi neçəsini verir? 5200-ü verir. Onda 3200 + 1200 + x - 1200 = deməli 5200-ə. Və burdan da yenə də x-in 4000-ə bərabər olduğunu tapa bilərsiz. İndi deyə bilərsiniz müəllim sadə düsturlar var da, niyə Euler Venn-dən istifadə edirsiniz? Düsturları deyə bilərəm, düsturu yaddan çıxa bilər, amma bir də bunu başa düşərək anlamaq lazımdır ki, burada 1200 nədir? Mantiqlı informatikanın kəsişməsi. Niyə görə müəllim bura 3200 yazdı? Çünki bu 4400 Məntiqi, amma tək məntiq deyil. Onun içərisində informatika bilənlər də var. Yalnız məntiqi mən tapdım 3200, burada da 1200 var idi, ortaq olanlar. Sonra yalnız informatikanı tapaq üçün x - 1200. Bunların da hamısının cəmi birləşmə verir, bu da 5200-ə bərabərdir. Və biz burada ağırlıqlı toplayıb cavabımızı tapa bildik. İndi bir növbəti sual sizə tapşırıqdır. Oxşar bir sualdır. Bakı və Qazaq şəhərləri sorğuya verilmişdir. Burada nəticələr ekranda göründüyü kimidir. İndi sual kimi soruşur ki, qazaq sorğu süzürə neçə səhifə tapılar? Siz bunu həm düsturlardan, həm də ə, deməli Euler Venn diaqramından həll edə bilərsiniz. Heç bir problem yoxdur. Hansı sizə rahatdsa onunla həll edin və sonra da düzgün cavabını videonun aşağı hissəsinə yazın. Görək kim başa düşüb, kim başa düşməyib. Keçirik indi 3 tənəli olanlara. 3 dənəli olanlarda artıq düsturlardan istifadə etmək bir o qədər sərfəli deyil, çünki artıq riyazi hissələrə biz daxil oluruq, tələbələr də onu sevmir. Amma Euler Venn diaqramı ilə müəyyən dərəcədə düzgün cavabı tapa bilərik. Sualımıza əvvəlcə görək, deyir Azərbaycan və Pakistan sorğusu üzrə neçə səhifə tapılmış olar? Gəlin diaqramlarımızı, dairələrimizi çəkək. Azərbaycan dairəsi Azərbaycanla Türkiyənin kəsişməsi var deyə, çünki bax bu, bu ikinci sətirdə var. İkisinin kəsişməsi var deyə mən bu formada yazdım. Ondan sonra Azərbaycan, Türkiyə və Pakistan üçünün də ortaq nöqtəsi var. Yəni üçsü də bir-biri ilə kəsişir. Odur ki mən Pakistanı da bu hissəyə yazdım. Çünki həm Pakistan, Azərbaycan, həm də Türkiyə nəhat etsin ki, orada kəsişmə nöqtələri olsun. İndi gəlin bir-bir verilənləri müvafiq olaraq yazaq. Bax bu zolaqladığım hazırdakı hissə Azərbaycan ilə Pakistanın ortaq olan nöqtələridir. Fikir verin, Azərbaycan və bu hissədə Pakistanda bu hissədə. Yalnız bu zolaqladığım hissə Azərbaycan ilə Pakistanın kəsişdiyi nöqtədir. Onu bizə veribmi yuxarıda? Xeyr, sual kimi məsələ onu soruşur. Daha sonra nelərə baxaq? Türkiyə ilə. Deməli, Pakistanın kəsişməsinə baxaq. Fikir versəniz, bax Türkiyə ilə Pakistanın kəsişməsi məs buradadır. Çünki Pakistanın xətti burdadır. Və bu hissədədir Türkiyədə burda. Deməli zolaqladığım hissə Türkiyə ilə Pakistanın kəsişməsidir. Burada var, üçünün də kəsişməsi, həm Azərbaycanə, həm Türkiyəyə, həm də Pakistana aid olan hissə, məs bax bu hissədir. Bir də var, Azərbaycan ilə Türkiyə, bu da bu hissədə göstərdiyim zolaqlanmış hissədir. Bütün bunları verdikdən sonra biz verilənləri yaza bilərik. Baxın, bizə deyir ki, Azərbaycan, Türkiyə və Pakistanın üçünün də ortaq nöqtəsi 40-dır. Üçünün də ortaq nöqtəsi haradır? Mən bu qələmi götürüb və sizə deyim. Həm Azərbaycan üçün, həm Pakistan üçün, həm də deməli Türkiyə üçün ortaq olan nöqtə. Bax, hər üçü ortaq nöqtəsi bax bu hissədir. Yəni niyə görə bu olmasın? İndi sual soruşuram. Niyə görə bu olmasın? Siz deyirsiz ki, müəllim, çünki bura Azərbaycanla Türkiyənin kəsişməsinin müəyyən bir hissəsidir. Pakistan kənarda qalır, çünki Pakistanın dairəsi buradadır. Ona görə bura olmaz. Bəs bura niyə olmaz? Çünki deyirsiz, müəllim, burada Azərbaycanla Pakistandır, Türkiyə olmaz. Ortaq xaradır, ortaq məs bu hissə 40. Sonra deyir Azərbaycan ilə Türkiyənin kəsişməsi 166-ya bərabərdir. Azərbaycan ilə Türkiyənin kəsişməsi haradır? Baxın, bax bu hissədir. Fikir verin, bu hissədir. Yəni qırmızılıdığım hissə. Və bu hissə Azərbaycan ilə Türkiyənin kəsişmə hissəsidir. Bunu bizə 166 verir. Mən də bilirəm ki, bu bütövlükdə 166-ya bərabərdirsə, bütövlükdə 166-ya bərabərdirsə, onun 40-ını mən burada görürəm. Deməli on da 166-dan mən çıxaram 40-ı, bax bu hissəyə də 126 yazmış olaram. İndi mən bu hissədə bunları silim və ondan sonra davam edim. Hı -hı. Bu hissədən silim. Aha. Yenə deyirəm, artıq hər biriniz bildiniz ki, 120 addısa, bütövlükdə Azərbaycanla Türkiyə əgər 150, 166dirsə, o zaman 166-dan 40-ı çıxıram, məs bu hissəni 126 olaraq tamamlayıram. İkisinin birlikdə cəmi 160 verməlidir, üçünün də kəsişməsi 40 verir. Daha sonra nə verib? Bir də verib ki, bizə Türkiyə ilə Pakistanın birləşməsi Türkiyə ilə Pakistanın birləşməsi haradır? Baxın baba bu buradır. Bu hissə kurs orla göstərdim. Buradır Türkiyə ilə Pakistanın kəsişməsi. Və e, daha doğrusu, yox, birləşməsin deyir, üzr istəyirəm. Türkiyə ilə Pakistanın birləşməsi bütöv bir bu dairədir, bir də bütöv bu dairədir. Bax Türkiyənin Pakistanla birləşməsi bu iki dənə bütöv dairədir, sarı rəngdə olan gördüyünüz kimi. Deyir ki, siz bunu, bunun nəticəsini Azərbaycan ilə kəsişdirin. Baxın, Azərbaycanın mən xəyali olaraq dairəsini çəkməyə çalışsam, deyəcəksiz, "Müəllim, baxın, bunu bura elə bir tamamlayın." Mən də indi onu məs tamamlayıram. Fikir verin, bax bu hissə və Azərbaycanla da mən bunu tamamladım, çünki altında qalmışdı bu hissədə. İndi Türkiyəyə ilə Pakistanı birləşdirdim və birləşdirdiyimi də Azərbaycanla kəsişdirdim. Deməli, Burda nəticə nə olacaq? Baxın, fikir verin, bax bu hissə olacaq. Türkiyə ilə Pakistan birləşməsi bütöv Azərbaycan ilə kəsişməsi, yəni ən hissəsi isə məhz burada gördüyünüz sarı hissə olmuş olacaq. Bu hissə aid deyil. Çünki bu hissədə Azərbaycan yoxdur, amma biz Azərbaycan ilə kəsişdirməliyik. Deməli, məhz bu hissə bizə lazım imiş. Və mən bayaqları bu hissədə Bir şey yazmışdım. Nə yazmışdım? Yadınıza salım sizin. Qeyd eləmişdik ki, bura 126-ya bərabərdir. Yəni buranı tamamlamışdıq. Bu formada belə çəkim özümdən. O belə. Mhm. Bu da belə idi. Bu da belə idi. Biz burada qeyd eləmişdik ki, yuxarı 126-dır. Bax bu hissə 126-dır. Bura da 40-a bərabər idi. Düzdür? 126 40. İndi bizə deyir ki, bax bunun nəticəsi bax burdan bura bu hissə, bu hissə bütövlükdə neçədir? 450-dir. Fikir verisiz 450-yə bərabərdir. Əgər bu tövlükdə 450 buradırsa, o zaman 126-sı burdadır, 40-ı da burdadır. Deməli mən bu boş hissəni tapmaq üçün 450-dən çıxmalıyam 126-nı, bir də çıxmalıyam 40-ı. Gəlin çıxaq bunu. 450-dən 126 çıxanda bu bizə verər 324-ü. Aha 324, 324-dən də 40 çıxanda bu bizə verər 284-ü. Hesablanmaya bir də baxım, burada səhv olmasın. Deməli 450-dən 126 çıxanda bu bizə verər 324-ü, ondan da 40 çıxanda 284-ü vermiş olarlar. Deməli məs bax bu hissə 284-dür. Sualı indi bir də oxuyaq. Deyir Azərbaycan və Pakistanın sorğusu üzrə nəsə səviyyə tapdılar. Azərbaycanla Pakistanın kəsişməsi haradır? Və Pakistan burada, fikir verirsiniz, qırmızı xəttdə. Azərbaycanda bu hissədə. Deməli bizim axtardığımız məs bax, bax bu hissə idi və bu hissə Azərbaycanla, daha doğrusu bu hissə. Azərbaycanla Pakistanın kəsişməsi idi. Deməli 284-ü bu hissədədir, 40-ı da bu hissədədir. 284-nı 40-ı toplayıram, bu bizə verər, deməli 324-dür. Düzgün cavab məs bunaca. Buna görə də 324 olmuş olar. Bir daha deyirəm, 40-ı bu hissədədir, 284-ü bu hissədə. Toplasam mənə Azərbaycanla Pakistanın kəsişməsini vermiş olarlar. Birləşmə desəydim nə edəcəydim? Artıq mən onda buranı da tapmalı idim, buranı da ortadakılarla toplayıb birləşməni tapmış olardım. Amma nəzərə alın ki, suala uyğun da yuxarıda şərtləri bizə həmişə verirlər. Bir də bunun üstündən sürətli bir şəkildə keçsəm bu dəfə sürətli keçəcəm. Deməli bizə verilənlər bunlar idi. 40 dənə Azərbaycan, Türkiyə və Pakistanın kəsişməsi məhz bu hissə idi. Daha sonra biz bildik ki Bu hissədə Azərbaycanla Türkiyənin kəsişməsi, yəni bu hissə bütöv 166-ya bərabərdirsə, 40-ı burdadırsa, onda 126-sı məhz bu hissədə olmuş olacaq. Daha sonra bizdə Türkiyə ilə Pakistanı birləşdirməyimiz, ikisini də birləşdirdik. Birləşdirdiyimiz nəticə ilə Azərbaycan dairəsini kəsişdirməli idik. Azərbaycan dairəsini də kəsişdirəndə yenə deyirəm bu sarı hissə qaldı. Sarı hissənin yuxarı hissəsi bu hissəsi 126 idi, aşağı hissəsi də deməli 40 idi. O zaman bu hissədə 450-dən biz 126, bir də 40-ı çıxsaq, məhz bu sarı hissəni tapmış olardıq və sarı hissəni tapdıq 284-dür. Azərbaycanla Pakistanı yenidən birləşdirməliyik. Belə bir xətt çəkdik burdan, qeyd elədik ki, 40-ı burada, deməli 284-ü burdadsa, toplayanda 324 etmiş olar. Bu da sorğulara aid çətin bir sualın həlli. Ümid eləyirəm tam izah edə bilmiş oldum. Bu günlük bu qədər bir növbəti dərsdə görüşənədək, sağ olun.